Salam əziz abituriyentlər və müdavimlər. Bugünkü mövzumuz yer kürəsinin gölləri haqqında olacaq. Biz bu dərsdə çalışacağıq ki, göllərin yerləri, yerləşdiyi ölkələr, sonra onların mənşəyi, şor və şirin sulu olması haqqında məlumat alaq. Başlayaq əvvəlcə dünyanın ən böyük gölü olan Xəzər dənizindən. Xəzər dənizi şor suludur. Şor suludur və qalıq mənşəlidir. Ətrafında 5 ölkə var. Bunlar deməli Azərbaycandır, Rusiyadır, Qazaxıstandır, Türkmenistandır və İrandır. Daha sonra şərqə doğru baxanda biz Aral dənizini görə bilərik. Aral dənizi qalıq mənşəlidir Xəzər kimi, şor suludur. Ətrafında Qazaxıstan və Özbəkistan ölkələri yerləşibdir. Nisbətən yenə şərqə doğru getsək biz burada Balxaş gölünü görə bilərik. Balxaş gölü tektonikdir, şor suludur, Qazaxıstan ərazisində yerləşir. Nisbətən şimal-şərqə doğru getsək Zaysan gölünü görə bilərik. Zaysan gölü isə tektonikdir, şirin suludur və Qazaxıstanın ərazisində yerləşibdir. Nisbətən biz yenə şimal-şərqə doğru getsək, burada Upsunur gölünü görə bilərik ki, Upsunur gölü Rusiya və Monqolistan sərhədində yerləşir, tektonik mənşəlidir, şor suludur. Ondan biraz aşağıda isə Xubsugul yerləşir. Xubsugul isə Monqolistanın ərazisində yerləşir və daha doğrusu şirin suludur. Xubsugul gölü şirin suludur. Biraz şimal-şərqə doğru baxsaq, biz burada dünyanın ən dərin gölü olan Baykal gölünü görə bilərik. Baykal gölü tektonik qraben mənşəlidir. Biz bilirdik ki, qraben mənşəli göllər dərin olur və dünyanın ən dərin gölü hesab olunur. Rusiyanın ərazisində yerləşir. Deməli, biz Rusiyanın ərazisində artıq 2 dənə göl dedik. Bir Baykal gölü, bir də burada Upsunur gölünü dedik. İndi digər göllərdə, Rusiyanın ərazisində olan digər göllərə də baxaq, tamamlayaq. Deməli, şimal hissədə Taymur gölü yerləşir. Taymur gölü buzlaq mənşəlidir, şirin suludur. Daha sonra Avropa hissəsində Onega və Ladoqa gölləri yerləşir. Bunlar buzlaq mənşəlidir, şirin suludur. Burada Estoniya ilə sərhəddə Çud və Pskov gölləri yerləşir. Bunlar da buzlaq mənşəlidir və şirin suludur. Onega və Ladoqa təkcə buzlaq deyil uşaqlar. Buzlaq və tektonik mənşəlidir. Yəni həm buzlağın, həm də tektonik fəaliyyətin təsirinin nəticəsində yaranıbdır. Daha sonra biz Rusiyanın göllərinə Xəzərin sahilində Volqanın axmazları olan Elton və Baskunçaq göllərini göstərə bilərik ki, onlar da axmaz mənşəlidir və şorsulu göllərdir. Həmçinin Sibir tərəfdə də bu hissədə, Novosibirski tərəfdə biz deməli Çanı gölün, karst prosesləri nəticəsində yaranan Çanı gölünü göstərə bilərik. O da şirin sulu göl hesab olunur. Daha sonra deməli biz Qırğızstan ərazisində İstiqol gölünü göstərə bilərik. Bu tektonik mənşəlidir və şor suludur. Sonra Çinin ərazisində Lobnor və nisbətən cənub-şərqdə Kukunor göllərini göstərə bilərik. Tektonik mənşəlidirlər və şor suludular. Sonra Tacikistanın ərazisində biz Sarez gölünü göstərə bilərik. Uçqun bənd mənşəli göldür və şor suludur. Daha sonra biz İranın ərazisində Urmiya gölünü göstərə bilərik. Urmiya gölü tektonikdir, şor suludur. Türkiyənin ərazisində Tuzla və Van gölü misal göstərə bilərik. Bunlar da tektonikdir, şor suludur. Daha sonra Avropa hissəsində Finlandiyanın ərazisində Sayma və qütb dairəsindən yuxarıda olan İnari gölünü göstərə bilərik ki, bunlar buzlaq mənşəlidir və şirin suludur. Ümumiyyətlə, buzlaq mənşəli göllərin hamısı uşaqlar şirin sulu olurlar. Sonra Venerin və Vetterin gölləri İsveçin ərazisində göstərə bilərik, şirin suludular. Daha sonra burada Macarıstanın ərazisində biz Balaton gölünü göstərə bilərik, tektonik mənşəlidir, şirin suludur. Sonra İtaliyanın şimalında burada Milan tərəfdə turistik yer olan Qarda gölünü göstərə bilərik. Qarda gölü də deməli buzlaq tektonik mənşəlidir, şirin suludur. Sonra burada Alp dağlarının ən böyük gölü olan Cenevrə gölünü göstərə bilərik. Cenevrə gölü isə buzlaq tektonik mənşəlidir, şirin suludur. Yerləşdiyi ölkələr isə Fransa və İsveçrədir. Sonra bu hissədə bir dənə də Boden gölü var ki, Boden gölü tektonik mənşəlidir və 3 ölkənin ərazisində yerləşir: Fransa, Avstriya və İsveçrə.
Sonra Avrasiyada fikrimcə gölləri yekunlaşdırdıq. İndi isə digər materiklərə baxaq. İndi isə baxaq Afrikanın göllərinə. Afrikanın göllərindən deməli biz Qırmızı dənizin ətrafında Assal gölünü görə bilərik. Assal gölü şor suludur və yerləşir Cibutinin ərazisində. Sonra onun qərb hissəsində biz uçqun bənd mənşəli, daha doğrusu vulkan bənd mənşəli deməli Tana gölünü görə bilərik. Tana gölü Efiopiyanın ərazisində yerləşir və şirin sulu göldür. Nisbətən cənuba doğru gedəndə biz tektonik qraben mənşəli, yəni dərin olan Rudolf gölünü görə bilərik. Şor suludur və yerləşir Efiopiyanın, daha doğrusu Kenyanın ərazisində. Sonra nisbətən cənuba doğru gedəndə Albert gölünü görə bilərik. Albert gölü tektonik qraben mənşəlidir, şirin suludur və yerləşir Uqanda və Konqonun ərazisində. Ekvator xəttinin üstündə isə tektonik əyilmə zonasında yerləşən Viktoriya gölünü göstərə bilərik. Viktoriya gölü şirin suludur və yerləşir Kenyanın, Tanzaniyanın və Uqandanın ərazisində. Nisbətən cənubda tektonik qraben mənşəli Tanganika gölü yerləşir. Tanganika gölü şirin suludur. Yerləşir Burundinin, sonra Konqonun, Zambiyanın və Tanzaniyanın ərazisində. Daha cənubda isə Nyasa gölü yerləşir. Nyasa gölü isə deməli tektonik qraben mənşəlidir, şirin suludur. Malavi, Mozambik, Malavi və Tanzaniyanın ərazisində yerləşir. Sonra Çad gölünü göstərə bilərik Afrikanın göllərinə. Qalıq mənşəlidir. Deməli şirin suludur. Çünki yeraltı axınlar vasitəsilə axını var və yerləşir Kamerun, Nigeriya və Çadın ərazisində. Bunlar da Afrikanın gölləri. İndi isə keçdik Avstraliyanın göllərinə. Avstraliyanın göllərinə biz burada Eir və cənub hissəsində Torres göllərini göstərə bilərik ki, qalıq mənşəlidirlər, şorsuludular və Avstraliyanın təbii ki ərazisində yerləşirlər. Sonra şimal hissədə biz deməli, daha doğrusu cənub hissədə Çəhrayı Hiller gölünü göstərə bilərik ki, biz bunu oxşarı kimi Masazır gölünü göstəririk. Şimal hissədə isə şirin sulu Argayl gölünü göstərə bilərik. Çəhrayı Hiller gölü isə şorsulu göldür. İndi isə keçək Amerika qitəsinin göllərinə. Deməli, Şimali Amerikan göllərinə baxsaq, biz Böyük ayı buzlaq mənşəlidir, şirin suludur, Kanadanın ərazisindədir. Həmçinin Böyük Qul, Atabaska və Winnipeg də deməli buzlaq mənşəlidir, şirin suludur və Kanadanın ərazisində yerləşibdir. Deməli, Böyük ayı, Böyük Qul, Atabaska, Winnipeg yalnız Kanadanın ərazisində yerləşən şirin sulu buzlaq mənşəli göllər oldu. İndi isə baxaq bu beşlik deyilən böyük göllər qrupuna. Bura yuxarı Michigan, Huron, Erie və Ontario göllərini biz misal göstərə bilərik. Bu göllər həm tektonik, həm də qraben mənşəli, daha doğrusu buzlaq mənşəlidir. Yəni tektonik buzlaq gedir və şirin suludur hamısı. Bu göllərin demək olar ki, hamısı bir dənə Michiganı çıxmaq şərti ilə Kanada və ABŞ-ın sərhəddində yerləşir. Michigan isə daha cənubda yerləşdiyinə görə yalnız ABŞ-ın ərazisinə düşür. Sonra bu hissədə Böyük Duzlu göl var. Böyük Duzlu göl tektonik mənşəlidir, şorsuludur, ABŞ-ın ərazisindədir. Daha aşağı hissədə isə Nikaragua gölü var. Nikaragua gölü isə tektonikdir, şirin suludur və Nikaraguanın ərazisində yerləşir. İndi isə baxaq Cənubi Amerikanın göllərinə. Cənubi Amerikanın şimalında laqun mənşəli Maracaibo gölü yerləşir. Maracaibo gölü şor suludur, Venezuelanın ərazisindədir. Daha sonra burada mərkəzi hissələrində Titicaca və Poopó gölləri yerləşir. Titicaca gölü deməli tektonikdir, şirindir və yerləşir Peru və Boliviyanın ərazisində. Poopó gölü isə tektonikdir, şorsuludur və yalnız Boliviyanın ərazisində yerləşir. Sonra bundan əlavə biz Cənubi Amerikanın göllərinə Braziliyada Patos gölünü göstərə bilərik. Laqun mənşəli göldür, şorsuludur və Argentina tərəfdə Salinas Chicas gölünü göstərə bilərik ki, o da şorsuludur və tektonikdir. Belə, göllər haqqında bu qədər. Ümid edirəm videonun sizə bir köməyi oldu.